Dekabrın 6-sında Azərbaycanın birinci vitse-prezidenti Mehriban xanım Əliyevanın təşəbbüsü ilə mütəfəkkir şair İmadəddin Nəsiminin 650-lik yubileyi münasibəti ilə ölkənin bütün ərazisində bir gündə 650 min ağac əkilməsi tədbirində Azərtac Dövlət İnformasiya Agentliyinin əməkdaşları da yaxından iştirak edib. Kollektivin üzvləri Bakının Qaradağ rayonunun Müşfiqabad qəsəbəsində ictimai xadimlər, diplomatik korpusun və beynəlxalq təşkilatların təmsilçiləri, dövlət və özəl qurumların nümayəndələrinin iştirakı ilə keçirilən aksiyada yüzlərlə meyvə ağacı əkiblər. Aksiya çərçivəsində 5000-dən çox ağac əkilib. Xanım Nağıyeva, Vüsal Vidadoğlu, Şakir Qurbanov, Ümmət Məmmədov, Azərtac.